Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizindən mən siyasi bloqer Orxan Ağayev dəyər. İlham şou davam edir. Kürdəmirin icra başçısı həbs olundu və müavin ilə birlikdə İlham Əliyev. Bunları sən təyin eləməmizəmi? Və pisən güya bilmirsənmən ki, hər bir ə, icra başçısı sən təyin elədiyin gedib rüşvət yığmağa, gedir xalqı əzməyə tapdalamağa, bu günləri də DTX-ı göndərmisən buradan belə Əlnağıyevlə bir yerdə onları həbs ediblər. Hə? Şamaxının icra başçısına həbs olunmur. Şamaxının icra başçısı şamaxıllara deyir ki, Şamaxıda kişi yoxdur. Şamaxının arvadları bizə şou göstərir. Şamaxıda qadına deyib ki, e, sən o uşağı məndən peydahlanmısan ki, mən də ona uşaq pulmu verim. Yaxşı. Bu icra başçılarını sən təyin edirsən, indi də onları korrupsiyadan həbs edirsən. Özünə xalma qazanmaq istəyirsən, ay bədbaxt. Sənin artıq o halları çoxdan itirmisən. Azərbaycan xalqı daha sənə inanmır. Sən gedəcəksən. Sənin srokuna çox az qalıb. Azərbaycan xalqı səni məhvetəcək. Çünki sən necəki bizi atanla birlikdə 27 ildir məhv edirsiniz əskildirsiniz, altdırsınız. Bizim şərəf və ləyaqətimizi tapdalayıırsınız və siz buna görə cavab verəcəksiniz. Heç də ürəyinizi sıxmayın. Həmin gün heç də uzaqda deyil. Bütün yap qarışıq cavab verəcəksiniz xalqa.